mahnı götürək. Bir həyat hekayəsi var hər birimizin. Və bu həyat hekayələrində hər birimizi sarsıdan bir məsələ var. Mən həmişə bir şey deyirəm, Cəmil. Deyirəm ki, bir insan həyatında əzizini və doğmasını itirməyibsə, əgər, onun gözləri hər zaman görəcək. Bir insan, əgər doğmasını və əzizini tez nakam itiribsə, onun gözlərindəki o uşaqlıq sevincindən doğan təbəssüm əbədi sönəcək. Və ətrafımda o gözündə əbədi sönən uşaqlıq sevincini kimdə görmüşəmsə öncədən vars və sonra tez, təbii ki, o itkidən səbəblənərək itirsə, sönürsə, o işıq sönürsə, mən hər zaman anlayıram ki, bu insan yenidən dünyaya gəldi və o bugün doğuldu. Təbii ki, ana bətnindən dünyaya gəldiyimiz gün o başqa bir şeydir, bizi dünyaya gəldiyimiz gündür. Amma bizim doğmalarımızı itirdiyimiz gün bizim ikinci pasportumuzdur. Biz həyatı tamamilə başqa cür dərk edirik. Bugün də o çox dünya görmüş və çox belə nələrsə yaşamış insanlar bəlkə məni dinləyər, deyir, ey bala, nə görürsən ki bu həyatda? Elə mən heç nə görmədim bu həyatda, amma elə bir doğmasını itirən insanın faciəsi mənə yetdi ki, bilim ki, bu dünyada bundan böyük bir faciə yoxdur. Bundan böyük ağrı yoxdur, bundan böyük bir acı yoxdur və Allah Taala, sən hər şeyi bir kənara qoyacam. Heç bir valideynə, ay Allah, düşmənimizə də belə, yəni bir anaya vala etkisi yaşatmasın. Çünki bu, böyük bir faciədir, bu, böyük bir itkidir. Bu faciə elə bir faciədir ki, təsəllisi belə yoxdur. Mən indi bu mövzuya, mən gördün nə boyda fasilə verdim səni dəvət etməzdən öncə. Çünki səninlə danışmağa, indi danışıram, amma görsün nə qədər ürəkdən, içdən, hərdən bu danışıqları da izləyəndə deyirəm ki, gər bu qədər də dərindən danışmaq lazım deyildi. Çünki insanlar, hər ənin bir dərdi var, gördün mü, indi yerindən silər, deyən kimi də hamımızın da gözü dolub, hamımızı qəhərləmişik. Amma mən sənin o faciəndə sadəcə olaraq o görüntülərə baxa bilmirdim. Nə zaman ki, səni görürdüm, mən baxmaq istəmirdim o görüntülərə, izləmək istəmirdim. Çünki baxa bilmirəm. Bu mənim özümə asılı olan bir şeydir. Çünki nə yaşadığını, hansı uçurumun kənarında o həmin doğmasını itirən insanın dayandığını və o psixoloji bir məqamda nələr yaşayacağını anlaya bilmirsən. Bugün kameraya mən, indi biz biraz əhvalıya qatdım, gələn kimi istəmədim bu söhbətlərə danışaq. Kamera gedişin, o yerişin artıq dəyişdi. Dəyişdi. Ürəkdən istəm. Dəyişdi, baxışın dəyişdi. Mən sənin əvvəlki kadrlarını da göstərərəm və bugün mənim qarşımda dayanan bir Cəmil. Amma qarşımda çox güclü bir insan var. Çox güclü bir insan var və həyatda əziz, doğma bir insanını nakam itirən insanların kimsə sonra həyatına gəlib və onu gedəcəyi ilə belə də deyəndə həyəcanlandırmaq istəyəndə deyirsən ki... Mümkün deyil. Bu həyat fanidir və Allah Taala verən ömrü yalnız Allah Taala bilir ki, nə zaman bitirmək lazımdır. O sözün təsdiqini mən tapdım, Nanə xanım. Həqiqətən də tapdım ki, insan o şeyi yaşayandan sonra, o abu havanı yaşayandan sonra, yəni kimin gəlib, kimin getməyinin heç bir önəmi olmur insan üçün. Bəli. Düzdür, istər-istəməz, istəmirsən, yəni deyirsən ki, yəni elə, nə bilim, valla belə deyim mən loru dildə, mamam var, ailəmiz var. Allah səbir versin ailənizə. Allah sizdən razı olsun, çox sağ olun, var, hazırda da izləyir, baxır. Yəni onlara yenə də demək istəyirəm, təkrarən ki, onlar üçün yaşayıram. Amma onların məndən bir an belə ayrı durmağına dözə bilmərəm. Amma inanın ki, ətrafda sizin sözü bizə qüvvət. İnsanlar görürsün ki, yəni istəyirəm, nə ilə sadamı belə gedəcəyi ilə, filanla hədələmək.
alınmır, olmayacaq. Bir şey deyəcəm sizə. İnsanlar var ki, yas mərasimində bu el adətidir və mən bizim bu yas mərasimlərinin sonra mənasını başa düşdüm. Bir psixoloji bir məqamı var burada. İnsanın başı qatışır 7 gün, sonra 40 gün gəl, get ki, yalnız qalmasın o dərd görən insan. Sonra get gəllər azalır və sən dərdinlə baş-başa dayanırsan. Bir məsələ var ki, mən bunu deməliyəm də. Mən yas mərasimində o səbəbdə ailə üzvlərə təsəl edə biləcək söz tapa bilmirəm. Başa düşürsən, Cəmil. Mən bunu ətrafımda olan insanlar bilirlər ki, insan var ki, burada bir şey başına gələr, qəza görər, kimsə etkisini görər, təsəlli edir, sonra gedər, minər arabaya, gülər gedər. Məsələn, var elə insanlar. Amma mən onun ababasından, onun təsirindən, burada cavan insandan gedir söhbət. Yəni, bunun belə çox ətrafımızda insanlar var ki, Allah təala səbir versin o ailələrə və sənət aləmindən də elə gözəl bizim sənətkarlar da, sənətçilər də var ki, hansı, bax, bu nakam, belə mən deyərdim də, yəni, vaxtsız deyək də. Allah təala verir, vaxtı qədəri biz kimi ki, nə kar edək ki, Allah verir, Allah alır. Mən Allah təaladan sizə və ailənizə səbir diləyirəm. Mən eləm onu. Mən bir məsələ var ki, bu məsələdə sənin ətrafındakı dostların yaxşıdır. Bahar kimi gözəl bir insan var yanında. İnanın, Nanə xanım, çox-çox üzr istəyirəm, sözünüzü kəstim. Bahar xanım ilk andan bugünə qədər də necə ailəm, təkcə mənim deyil. Mamamın, bacılarımın, hamımızın, bütün qohum, əmim oğlanlarının, hamısı, baxın, indi izləyənlər bizi ətrafımızda olan qohumlar, əqrəba, hamısı bilir ki, Bahar xanım nə dərəcədə bizlə eyni acını yaşayıb. Çox sağ ol, Bahar. Bizlə eyni acını yaşayıb. Yəni, çox sağ olu nə cür deyilir, mən bilmirəm. Çox sağ ol, dedim. Çox sağ olu nə cür deyim ki. O bilir, mən ürəkdən ona nə demək istəyirəm. İndi mən çox üzr istəyirəm. Qısa fasilə bayaqdan deyiblər bizə, reklam ayrılıb. Qısa fasilədən sonra bir sujetimiz var ki, hansı ki, mən o həyat hekayəsində işləyəndə düşündüyüm ki, bambaşqa bir roman kimi həyat hekayəndə varmış. Öz valideynlərinlə böyüməmsən. İndi baxacaq o sujetə qısa fasilədən sonra. Doğma valideynlərinin kim olduğunu öyrənən Cəmil Əfəndi növbəti dəfə şok yaşadı. Doğulduğum ailədə böyüməmişəm. Ağır qəzada həyatını itirən qardaşının yoxluğu Bahar Lətif qızı ən ağır günündə ona necə təsəlli verdi? Bir azdan. Bəli, hörmətli tamaşaçılar, davam edirik. Buyur, Bahar, reklam ayrıldıq. Reklama girdi, mən çox-çox üzr istəyirəm. Yəni, əslində istəmirəm bu mövzuya tez-tez toxunaq, çünki ən azından bilirəm ki, Cəmilin anası baxır, pis olur. Salamlayırıq buradan. Sonra həkim çağırırlar filan, ona görə istəmirəm. Çünki yarası təzədir bu insanın, hələ ili çıxmayıb, 40-ı da təzə çıxıb. Amma mən Cəmilə dəstək olmağım haqqında istəyirəm deyim. Yəni, burada bax, mənə dəstək olanlardan manaf da olub, illər keçib. Nadir müəllimin də bir dəstək olub. Zeymaya da təbii ki, bizim yaşlı sənətkarlarımız dəstək olublar. Amma mən Cəmilə ona görə dəstək olmadım ki, o zəifdir, yox. Sadəcə onun qardaşına verdiyim bir söz var idi. Biz ailəvi dostuq. Çox möhkəm, o bacı qardaş kimi dostuq. Onun anası mənim bibimlə rəfiqədir. Bu gün də o ailə dostluğumuz qalır. Bir dəfə Elbrus, Allah rəhmət eləsin, ruhu şad olsun, ölümündən bir ay qabaq idi. Getmişdik bibimgilə, bibim oğlunun ad günü idi. Orada sadəcə məni qırağa çəkdi. Mən onda bilmirdim ki, Cəmil atadan, anadan uzaq böyüyüb, yəni doğmalarının içində böyüyüb. Amma ata-anası bilməyib ki, doğma hansıdır. Elbrus üstü bağlı dedi, başa düşmədim. Hansı ki, Arif adamam, hər şeyi tez başa düşərəm, qanaram. Dedi ki, Bahar xanım, mən istəyirəm ki, Cəmili heç vaxt tək qoymayasan. Bugün varam, sabah yoxam. Bax, bu söz mənim hələ də qulağımdadır. Hərdən yadıma düşür, çox pis oluram. Amma mən Cəmilə neynirəm, halal-halal xoş olsun. Halal xoş olsun. İndən belədir, amma deyirəm, tək mənlə duyet olaraq yox, mən istəyirəm. Çünki bilirəm, o çox güclüdür. Biraz o depresiyanı yaşayır, hələ də yaşayır. Onu zülümlə çıxardırıq o abu havadan. O güclüdür və özünü tək ayaq üstə istəyirəm. Dursun da, özünü xalqına sevdirsin, öz sənəti ilə, öz savadı ilə, öz istedadı ilə. Yəni, bunu mən ona bir böyük bacı kimi, ya ana kimi bilmirəm, nə cür qəbul edirsə, elə tələb edirəm ondan. Bilmirəm, bir müəllimə mi kimi görür məni, necə? Mənim də dəstəyim ona həmişə var. Təşəkkür. Bu qədər. Çox sağ ol. Bu mənim talihim idi, yaşamalıydım.
Yaşadığım hər ilin özünə məxsus bir keşməkeş olub, özünə məxsus enişi yoxuş olub. Doğulduğum ailədə böyüməmişəm. Gənc ifaçı Cəmil Əfəndi böyük yalan içində böyüdü. Biz 4 uşaq olmuşuq. Dayıma veriblər məni. 3 yaşımda mən dayım gilə getmişdim. 5 yaşım olanda da atam rəhmətə gedib. Mamam da çox əziyyətlə evlatları böyüdü. Bu hissələrində əllərində mamamın. İndiyə qədər də təndirin yanıq ləkələri qalıb. Mən bilmirdim mamamı, bibi bilirdim. Yəni, 16 yaşıma qədər də bibi demişəm. Doğma anasını bibi bilən Cəmil Əfəndiyə əslində ürəyi nələrsə pıçıldayırdı. Bu xəbəri mənim bacım mənə dedi, ilk deyən, amma belə deyim, hiss eləyirdim. Hətta qardaşım, yəni bibim oğlu bilirdim, bacılarım bizə gələndə və yaxud mən onlara gedəndə tamam, abu-hava başqa idi, çünki insan o, yəni istər-istəməz məni nə qədər də aldatsalar, nə qədər deməsələr də damarım, qanım eynidir, yəni onun üçün hiss eləyirdim. Mənim qardaşım əskərliyə gedəndə bir neçə həftə demək olar ki, belə depresiya həyatı yaşamışam da, yəni kədərli, ağlama filan, hətta bacılarım gəlin köçəndə belə yenə eyni vəziyyətə düşmüşəm, bilmirdim mə qardaşım da, bibim, elə bilirdim bibim oğludur, bibim qızlarıdır, amma yəni bu halları mən yaşamışam. Biləndən sonra ki, dayımdır, atam deyil. Yenə mən o mövzunu açmadım ondan, heç vaxt aramızda o pərdəni götürmədi, nə o, nə də mən. Ola bilsin ki, onu övladlığa götürməsəydilər, o tamamilə başqa taleyi yaşayacaq və yəqin ki, heç müğənni də olmayacaqdı. 15 yaşım olanda dayımın məni böyüdən anam, yoldaşı rəhmətə getdi. Ondan sonra dayım ikinci dəfə ailə həyatı vurdu. Bir müddət də mən onlarla bərabər qaldım, ondan sonra ayrıldım. 16 yaşındaykən həqiqəti bilən Cəmil Əfəndiyə həyat bu yaxında növbəti zərbəsini vurdu. Elə bir günüm yoxdur, göz yaşı tökməyəm, elə bir günüm yoxdur, ağlamayam. O, canı qədər sevdiyi qardaşını ağır qəzada itirdi. Axırıncı dəfə danışdıq, ondan sonra da yəni nə səsi, nə zəngi, heç bir şey. Səhərdə belə bir xəbər aldım. Şəkilinə belə baxa bilmirəm, onunla bağlı olan kadrlara baxa bilmirəm. Hər şeyimi verirəm, canımı belə verirəm ki, bir dəfə qucaqlayım, bir dəfə bağrıma basın. Yəni, onu hiss eləyim onu, yəni başqa bir şey. Ürəyini didib parçalayan kədər önündə çarəsiz qalan Cəmilin fəryadı yeri göyü lərzəyə gətirdi. Duymadıq sevginin şirin dadını, vurma qəlbimizə hicran odunu, eşit sevənlərin qəm fəryadını, nə olar Allahım ayırma bizi, nə olar ya Rəbbim ayırma bizi. Bəli, belə. Allah bir daha rəhmət etsin, bilməm nə deyim. Bu haqda danışdıq və daha danışmayacaq, öz payıma bunu söylürəm və sadəcə olaraq yenə deyəcəm, fəsilə ona görə oldu ki, bu qədər uzun ara verdik, mən səni mövzudan sonra da dəvət etmək edə bilərdim. Sadəcə olaraq bugün danışmaq gücünə sahib olduğun üçün istədik, eşidək. Bilirəm ki, burada danışdıra bilməyəcəkdik, studiyada danışdırdıq. Bəli, hərdən bir siz nə düşünürəm? Yəni, o qədər yaxşı oğlan idi, o qədər yaxşı həyat yoldaşı idi, o qədər yaxşı oğul idi, qardaş idi. Yəni, bütün kənd onların yaşadığı da rayonda, inanın, hər kəs kiminsə qəlbinə toxunmaz.